Amerika Birleşmiş Ştatları Dağlıq Qarabağdakı humanitar vəziyyətlə bağlı narahatdır və biz çox narahatlıq keçiririk Laçin yol dəhlizinin bağlanması ilə bağlı. Çünki bu əsas malların aparılması əngəl törədir və humanitar vəziyyəti çətinləşdirib. Ərzağa, dərmanlara, uşaq yeməyinə, enerji, bunlar heç zaman girov götürülməməlidir. Biz Azərbaycan hökumətini çağırırıq ki, bu dəhliz boyunca gediş-gəlişi bərpa etsin. Özəl komersiya və digər maşınların keçidi üçün şərait yaradılsın. Biz eyni zamanda güzəşt əlavə marşrutlar sahəsində də güzəştə çağırırıq. Biz bir iki qırmızı xaç təşkilatı 700-dən çox adamı ehtiyacı olan, tibbi müalicə ehtiyacı olan adamların aparılmasına müvəffəq olub. Laçın dəhlizi vasitəsilə neytral, müstəqil və azad çıxışın olması, o cümlədən tibbi personalın gediş-gəlişinə problem yaradılmamalıdır. Həmkarlar, mən tərəflərin danışıqları devam etdirməsinə əhəmiyyətini demək istəyirəm ki, münaqişənin davamlı çıxış yolu olsun və eyni zamanda münasibətlərin normallaşması Ermənistan-Azərbaycan arasında. Bu sülh danışıqları bütün tərəflərdən tələb edir ki, onlar kreativ olsunlar və eyni zamanda güzəştə hazır olsunlar və mən bunu aydın demək istəyirəm. Sülh, bölgədə sülh həm də adamların hüquqları və təhlükəsinin təmin olunması deməkdir Dağlıq Qarabağda. Amerika Birləşmiş Ştatları gərginliyin azaldılması və eyni zamanda sülhə mane olan bütün fəaliyyətin dayandırılmasına çağırır və biz bütün tərəfləri öz üzərinə düşən öhdəlikləri yenə yetirməyə çağırır beynəlxalq qanunlara əsasən. Beynəlxalq ictimaiyyət gərək diplomatik yollarda davam etdirsin danışıqları ki, davamlı sülhə nail olmaq üçün danışıqlar vacibdir, davamlı sülh üçün. Və biz bütün formatları dəstəkləyirik ki, Ermənistan və Azərbaycana imkan verəcək ki, öz aralarındakı dialoqu davam etdirsin sülhə nail olmaq üçün. Biz bütün tərəfləri birbaşa danışıqlar aparmağa çağırırıq, o cümlədən Bakı və Xankəndi nümayəndələrində, Dağlıq Qarabağda. ABŞ sülh və demokratik firavanlığa sədaqətlidir Cənubi Qafqaz bölgəsində və biz həm iki tərəfli, həm də çox tərəfli dialoqda olacaq tərəflərdən ki, bu bölgənin işıqlı gələcəyi üçün.